Genetikasıdır. Yani biyoloji sistem kimi insan organizmi nispi sabitliğe malik olarak daimi değil. Yani konkret bir çerçevede faaliyet göstermiyor. Onun popülasyonları ise elverişli şartta demiyorlar ki daim faaliyet gösterebilir. Yani popülasyon irsiyet ve değişkenlik karakter ceheti olup öz nöbetinde insanların arasında seçici sağ kalmanı veya da ki çoğalmanı temin edir. Bu popülasyonda özünü tənzimləmə və ya da ki konkret mühit şəraitinə uyğunlaşma reaksiyalarını çox yaxşı inkişaf etmişdir. Yəni populyasiya genetikası, populyasiya genlərin və ya da ki genotiplərin paylanması qanunu uyğunluqlarını öyrənir və tibbi praktikada da, yəni bir allelə görə müxtəlif genotipə malik olan patoloji və ya da ki peripatoloji genin əhali arasında rast gəlmə tezliyinin müəyyən edilməsi lazım gəlir. Yəni bu hesablamaları isə Hardy-Weinberg bir qanuna əsasında aparılır ki, əsas bu qanunun deməli vacib şərtlərini nəzərinizə çatdırmaq istəyirəm. Birinci, deməli cütlər arasında cütlər sərbəst seçilib çarpazlaşa bilir. İkinci, seçmə nəticəsində mövcud populyasiyaya gen axını baş vermir. Üçüncü, mutasiya və miqrasiya nəticəsində populyasiyaya kənardan gen axını olmur. Və dördüncü isə homozigot və heterozigot formalar bərabər bioloji məhsuldarlığa malik olur ki, bu da Hardy-Weinberg qanunlarının qanunun müddalarıdır. Yəni, birinci bu qanunun müddalarında göstərilir ki, populyasiyada bir allel genlərin məcmui sabit olub vahidə bərabərdir. Və bu rəqəmləri P, D, Q hərfindən işarə olunur. Yəni, buna istənilən hərflərlə işarə eləyə bilərsiniz. Yəni, bu problem deyil. Sadəcə, bu düsturları yadınızda saxlamanın vacib yönən ibarətdir ki, populyasiyaya aid bu həm praktik məşğuliyyət dərsliklərimizdə, həm kiçinində, deməli, genetikada məsələlər kitablarında çoxlu məsələlərimiz var. Yəni, bu məsələləri populyasiyanın həmin bu Hardy-Weinberg qanunu tətbiq edən düsturların əsasında hesaplamaq mümkündür. Bundan əlavə, Hardy-Weinberg qanunun allel çoxluğuna da tətbiq olunması mümkündür. Yəni, bax, burada düsturlarla göstərilibdir. Bu, çox xahiş edirəm, bu düsturları siz həmin o praktika kitabından məsələlərin üzərində, yəni məsələlərin şərti həlli olan nümunələr göstərilibdir ki, onların üzərində mütləq öyrənin. Genotiplərin rast gəlmə tezliyini məsələn göstəribdir düstur şəklində. Ekranda da görürsünüz. Məsələn, birincidə Hardy-Weinberg qanunun allel çoxluğunda tətbiq olunması göstərilir ki, P üstəgələ Q üstəgələ R, yəni kiçik hərflərlə bərabərdir, 1, yəni vahidə bərabərdir. Genotiplərin rast gəlmə tezliyi isə P kvadratı, Q kvadratı, R kvadratı, 2PR və 2PQ bərabərdir 2, deməli, QR bərabərdir 1-ə. Yəni bunların bu düsturun, yəni biz indi izahlarımızda hamısını açıqlayacaq ki, bunlar nə deməkdir. Populyasiyanı genetik cəhətdən xarakterizə edən onun genofondudur. Yəni genofond populyasiyanı əmələ gətirən genotiplərin allellərinin cəminən ibarətdir. Diploid orqanizm kimi insanın genomu iki haploid genomun birləşməsindən əmələ gəlmişdir. Yəni populyasiyaların genofondu, irsi müxtəliflik, yəni bura aiddir genetik heterogenlik, məsələn polimorfizmi bura daxil edə bilərik ki, bunlar irsi müxtəlifliyə bir misaldır. Sonra genetik birlik, dinamik tarazlıq və yaxud da ki, müxtəlif genotipli fərdlərin payı kimi də xassələrlə fərqlənirlər. Cinsi yolla çoxalan populyasiyalarda genofondu bir nəsildə çoxalma qabiliyyətinə malik qadınlar və kişilər tərəfindən hazırlanan bütün qamitlərin cəmi kimi göstərilir. Yəni, genofondu əmələ gətirən haploid qamitlər müxtəlif allelləri daşıyır. Biz statistik məlumatları nəzərinizə çatdırmaq istəyirəm ki, məsələn, insanda cinsin illik nisbəti 125 bölünmüş 100-ə çatır. Yəni 125 oğlan rüşeyminə 100 qız rüşeymi düşür. Oğlan rüşeyminin məhv olma faizi inkişafın, deməli, erkən mərhələlərində sonrakı mərhələlərə nisbətən daha yüksək olur. Bax, bu isə cinslərin nisbiliyi, yəni cədvəl şəklində nəzərinizə çatdırıram. Həmin dediyimi cədvəl şəklində göstərmişəm. Bundan əlavə, bax, burada da, yəni sxem şəklində göstərilir, oğlanla qızların nisbətləri. Burada da cinslərin nisbətləri, qızlar və oğlanlara uyğun cinslərin nisbətləri göstərilir. Müxtəlif onların yaş hədləri də göstərilibdir. Baxırsınız, burada 18, nə bilim, yəni müxtəlif 100 yaşa qədər olan hədlərdə qız və oğlanların cinslərinin nisbiliyini cədvəl şəklində tərtib etmişəm. Allellər tezliyi, yəni orqanizmin morfoloji göstəriciləri və yaxud da ki, fiziki xüsusiyyətləri ayrı-ayrı genlərin müxtəlif
alelləriyle müəyyən olunur. Yəni bunu artık siz bilirsiniz. Hər hansı bir allelin daşıyıcısı olan fərdlərin populyasiyada sayı izlənilən allelin tezliyini göstərir. Yəni məlumdur ki, təbii populyasiyalar heterogen olub mutasiyalarla zəngindir. Yəni mutasiya nədir? Hər bir populyasiyanın daxilində müxtəlif əlamətlərin meydana çıxmasıdır. Yəni mutasiyaya uğramasıdır. Yeni bir kombinativ dəyişkənlik kimi ortaya çıxmasıdır. Populyasiyada konkret lokus üzrə müxtəlif allellərin rast gəlmə tezliyinin müəyyən olması çox əhəmiyyətlidir. Yəni heterogen təbii populyasiyalarda eyni bir genin müxtəlif allelləri üzrə homozigot fərdlərin, yəni böyüyə böyüyə və yaxud da ki kiçiyə kiçiyə sayı eynidir. Əgər bu allellərin daşıyıcıları olan, məsələn burada mötərizədə göstərmişəm, PA bərabər üstə gələk, deməli QA fərdləri bunların bir-birlərinə deməli topladıqda onların fərdlərin bir-biri ilə sərbəst çarpazlaşması bərabər ehtimallıdırsa da belə bir kombinasiyaların yaranması mümkündür. Yəni burada sadəcə olaraq riyaziyyatı yaxşı bilənlər burada deməli düsturdan çıxan əsas çıxarışlardır ki, həmin düsturun əsasında bu çıxarışı göstərə bilərik. Burada da deməkdir. Zigotlar arasında böyük ya böyüyə genotipin tezliyi pi deməli kvadratı ilə biz qeyd elədik, işarə elədik bax buradakı kimi. Böyük ya kiçik ya genotipini isə 2PQ. Deməli bax burada böyük ya kiçik ana isə 2PQ ilə deməli işarə elədik genotipini və kiçik ya genotipini isə Q-nun kvadratı kimi göstərmək mümkündür. Yəni düsturda bunlara uyğun olaraq deməli tətbiq edib onları tapmaq mümkündür. İnsan populyasiyası mürəkkəb heterozigot sistem kimi fəaliyyət göstərdiyindən bütün allellərin cəmi aşağıdakı kimi yazmaq olar. Yəni, bax, P üstə gələk ki, bərabərdir 1. Bunu əvvəlki düsturumuzda da sizə göstərdim. Yəni, indi sadəcə olaraq həmin düsturun açıqlamasını vermək istəyirəm. Zigotlar arasında genotiplərin paylanmasını bu bərabərliklə ifadə etmək olar. Bax, bərabərlikdə görürsünüz, P-nin kvadratı üstə gələk 2PQ, o da üstə gələk Q-nun kvadratı bərabərdir 1-ə, yəni vahidə. Bunlar yəni sayları bir-birinə bərabər olur. Populyasiyada deməli böyük ya böyük ya genotipli fərdlərin qametlərinin hamısı və ya kiçik ya genotipli fərdlərinin yarısı böyük ya allelinin daşıyıcılarıdır. Deməli A, yəni böyük ya allelinin yeni nəsillərdə rast gəlmə tezliyini düsturu yerinə qoysaq, yəni çıxarışla göstərsək, bax bu kimi, bu düstura uyğun çıxarışla göstərə bilərik. Əgər genin dominant allelinin tezliyi P kimi deməli, biz P ilə qeyd etsək, bu genin alternativ allelini isə Q kimi göstərə bilərik. Yəni mən sizə əvvəl də dedim, qeyd elədim ki, düsturda bu deməli hərfləri, yəni istənilən hərf kimi qeyd edə bilərik. Yəni bu heç bir səhv sayılmır. Məlumdur ki, heterozigot populyasiyalarda genetik tarazlıq bax bu şəkildə ifadə olunur. Yəni P üstə gələk Q bərabərdir 1 kimi ifadə olunur. Buradan biz həmin bax bu düstura əsasən P bərabərdir 1 çıxılmış Q, yəni bunu özümüzdən yazmırıq, buna əsasən buradan çıxarış edirik və yaxud da ki, buradan Q-nü tapmaqdan ötürü isə 1 çıxaq P kimi alınır. Analoji olaraq populyasiyada kiçik ya kiçik genotipli fərdlərin qametlərinin hamısı böyük ya kiçik genotipli fərdlərin qametlərinin yarısı kiçik A allelinin deməli daşıyıcılarıdır. Deməli A allelinin yeni nəsillərdə rast gəlmə tezliyi də məhz düsturdan çıxarışa uyğun olaraq bu şəkildə qeyd edə bilərik, yəni göstərə bilərik. Məlumdur ki, heterozigot populyasiyalarda genetik tarazlıq bax, biz əvvəl də qeyd elədiyimiz kimi, yəni P üstə gələk ki, bərabərdir 1 kimi də ifadə olunur ki, burada da bayaq da göstərdiyim kimi düsturdan çıxarış alaraq, yəni buna uyğun həm P-ni, həm Q-nü deməli tapmaq mümkündür. Burada da allellər tezliyini mən sxem şəklində vermişəm, dişilərdə və erkəklərdə onların kombinasiyaları, onları çarpazlaşdıran zaman, yəni onların allellərinin tezliyini bir-birlərinin fərqli xüsusiyyətlərini sizə göstərməyə çalışım. Sonra populyasiya